Bəli, birinci, deməli, ordumuzun birinci addımı olan tərəfləri sizə göstərirəm. Yəni, birinci müdafiə xəttidir və gördüyünüz kimi bu Ohanyan xəttidir. Hal-hazırki dönəmdə də bu ərazi tamamilə minalıdır, yəni təmizlənməyibdir. Çox həddindən artıq mürəkkəb minalanma sistemi var. Bundan əlavə tikanlı məftillərdir, bundan əlavə görünməyən maniyələrdir. Böyük bir ərazi bu Ohanyan xəttidir. Deməli, birinci olaraq ordumuz bax bu hissədən, bu tərəfdən deməli hücuma keçibdir və ilk şəhidlərimizi də burada vermişik. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin və bu tarix yazıldı. Həddindən artıq qızıl hərflərlə, əfsuslar olsun ki, qanla yazıldı. Bu tarixin pozuntusu yoxdur. Bax, keçirəm ikinci hissəyə, ikinci tərəfə. Deməli, 100 hektarlarla sahə, bax, Ohanyan xəttidir. Böyüdürəm, göstərirəm sizə. Bu, görürsünüz, uzandıqca uzanır və bizə birlikdə əskərlərimizlə, xalqımızla birlikdə mütləq bu əraziləri təmizləməliyik. Çünki bu ərazilərdə biz mütləq əkin əkməliyik, taxıl əkməliyik. Azərbaycanın çörək potensialını, millətimizin çörək potensialını biz çoxaltmalıyıq. Buradakı yeni salınan yol, ilk yol. Bu yol bizi düz axırıncı səhvətlərimizə aparır. İnşallah bu günlər olsun ki, hamımız bu yollarla artıq Şuşaya və digər torpaqlarımıza dincəlməyə gedək. Və bu Ohanyan xətti bir növ muzey əşyası kimi qalsın, təhlükəsiz olsun. Gələcək nəsillər baxsınlar ki, onların ataları və babaları bu ərazilərdən vətənin torpaqlarını azad eləməyə başlayıbdır və zəfər çalıbdır. Bir daha deyirəm, hər şey vətən üçün.